Xatırlan ötkəzilgən tanlamının 3-cü oran sahibəsi Haşimova Sərvinaz xalqımızın mənəvi və mənəvi xəbərlərində insanlarının xatırıdır. Allah Taala ki və Resulullah sallallahu aleyhi ve sellemge olgan muhabbetini küçəltiriş yolunda kursatgan xizmətləri üçün Hilal Nəşr nəşriyatı hamda Hilal Tez cəması tamamıdan tanıdır dənədir. Tanlovning ikkinchi o'rin sohibasi G'ulomova Shafoat. Kelovning sohibasidan muborak radiolar oy munosabat bilan o'tkazilgan tanlovning birinchi o'rin sohibi Abdurayimov Abdumalikjon. Bir karga mesela kendine hattı bir cevap getirmişler ha? Merak yerlerim. Savallarını okuyarken kaydım bir hayal oturdu. Bu savallarını uzun hazır koruyayım bana Muhammed Rıza adından bu çiğni bilmeden mi kendim yok? Bana sababını bildik birinci korengi. Daha iş kargen ekerler. Allah'ım var etkisi. Sazır arasındayım.